Kim haqqı axtarsa qərdəşimizdir. Kim haqqı axtarsa qərdəşimizdir. Allaha yalvarsa qərdəşimizdir. Harda yaxşı varsa qərdəşimizdir. Başlıların ürəyidir maçda qalırlar. Dostudur göz bəbəyidir maçda qalırlar. Başlıların ürəyidir maçda qalırlar. Dostudur göz bəbəyidir maçda qalırlar. Neçə neçə həm xanədə bizdən çıxıb. Neçə neçə həm xanədə bizdən çıxıb. Çox deyən toy xanədə bizdən çıxıb. İlk dəfə meyxanədə bizdən çıxıb. Söz sənətinin özəyidir maçda qalırlar. Şairinə zirəyidir maçda qalırlar. Söz sənətinin özəyidir maçda qalırlar. Şairinə zirəyidir maçda qalırlar.